Regionların sosial iqtisadi inkişaf proqramına əsasən son illər İmişli rayonunun kəndlərində də köhnə məktəb binalarının yeni, müasir tələblərə cavab verən binalarla əvəz olunması prosesi gedir. Nurlu kəndində tikilən məktəb binası da bu sıradandır. Nurlu kənd tam orta məktəbi bütün müasir tələblərə cavab verir. Məktəbdə iki laboratoriya, idman zalı, qazanxana, yeməkxana, kompüter zalı fəaliyyət göstərir. Məktəbimizdə 90 şagird təhsil alır. 90 şagirdin tərbiyəsi ilə 15 nəfər müəllim heyəti məşğuldur. 2011-2012 tədris ilində məktəbimizdə 13 nəfər tam orta məktəbə başlanmış, onlardan 6 nəfər ali məktəbə daxil olmuşdur. Məktəbə şagirdlərin normal təhsil almaları üçün bütün şərait var. Şəhid Akif Bayramovun adını daşıyan məktəb son illər bir sıra uğurları ilə diqqəti çəkir. Kənd yerlərində belə gözəl şəraitə malik məktəb binalarının şagirdlərin istifadəsinə verilməsi həqiqətən təqdirə layiq haldır. Belə şəraitin olması şagirdlərin idmana marağını daha da artırır. Kitabxanamızda həm ibtidai sinif şagirdləri, həm yuxarı sinif şagirdləri üçün bütün mövzuda kitablarla təmin edilmişdir. Demək olar ki, şagirdlərimiz, məktəbimizdə təhsil alan şagirdlər hamısı bu kitabxanada fəal iştirak edirlər. Gündəlik olaraq dərs arası, dərsdən sonraki asidə vaxtlarında şagirdlər bədi ədəbiyyat, digər məlumatları əldə etmək üçün kitabxanaya müraciət edirlər. Ümid edirik ki, rayonumuzun qalan köhnə binalı məktəbləri də bu cür şəraitlə təmin olunacaqdır. Cəbrayıl Cəbrayılzadə, Azərlife saytı, İmişli.